Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi tərəfindən ötən il 20 minə yaxın şəxs özünə məşğulluq proqramına cəlb edilib. Həmçinin proqramın əhatə etdiyi iqtisadi fəaliyyət sahələri daha da genişləndirilib. Proqrama 13 yeni zərf əlavə olunub. Özünə məşğulluq tədbirinin həyata keçirilməsinin əsas məqsədi sosial cəhətdən həssas, xüsusilə yardıma ehtiyacı olan az təminatlı ailələrin sosial müdafiəsini gücləndirməkdir. Bununla onların həyat səviyyəsinin yüksəldilməsi hədəflənib. Həmçinin sahibkarlıq vərdişlərinin aşılanması və işsizlik səviyyəsinin azaldılması burada əsas götürülür. Proqram çərçivəsində şəxslər biznes planlarına uyğun mal və materiallar formasında aktivlərlə təmin olunurlar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilən aktiv məşğulluq tədbirlərindən biri də özünə məşğulluq proqramıdır. Özünə məşğulluq şəxsin müstəqil surətdə və yaxud dövlətin dəstəyi ilə özünü işlə təmin etməsidir. Özünə məşğulluq proqramı çərçivəsində Dövlət Məşğulluq Agentliyi tərəfindən kiçik biznesə başlamaq üçün istəyi, minimum potensialı, bacarıqları, təsəvvürü olan, əmək qabiliyyətli, həmçinin məhdud əmək qabiliyyətli olan işsiz və iş axtaran şəxslərin dövlətin dəstəyi ilə öz ailəsi təsərrüfatını, kiçik bizneslərini yaratmalarına dəstək göstərir. Özünə məşğulluğun zərflər siyasında olan xidmətlərdən Gəncədə yaşayan işsizlər və iş axtaranlar da yararlanırlar. Onlardan biri də avtoçilingər kimi fəaliyyət göstərən Səid Əsədovdur. Uzun müddət idi usta, fəaliyyətini məhdud avadanlıqlar hesabına davam etdirib. Daha sonra isə özünə məşğulluq proqramından yararlanıb. 20 ilə yaxında burada işləyirəm. Prost işləyəndə strumentlərdən birə çətinliyim var idi. Özünə məşğulluğa müraciət elədi, mağaz strumentlər təqdim elədi. O strumentə görə də indi işim rahatdır. Pres aparatı verdilər, kompresor verdilər, sonra podiomnik verildi, motoru qaldırmağa danqrat verildi, haçar-uçar verildi. Bunların hamısını onlar verirdi. Sağ olsunlar, elə onların hesabını işləyirəm. Aktivlərdən yararlanan daha bir nəfər isə fotoqraf Xəyal Məmmədovdur. Bu sahədə yeni olsa da bacarıqlıdır. Amma işini təkminləşdirmək üçün kifayət qədər vəsaiti olmayıb. Özünü məşğulluq proqramına qoşulduqdan sonra isə öz studiyasını açıb. Haradasa 5 ilə yaxındır mən fotoqrafiya sahəsində məşğulluğum. Lakin bu avadanlıqları almağa falan müəyyən qədər büdcə lazım idi. Məndə də o vəsait yox idi. Dövlət Məşğulluq İdarəsinə müraciət elədim. Məni özünə məşğulluq proqramına yönləndirdilər. Bu yönləndirməyə əsasən mənə aparatlar falan verildi. Ondan bəri də studiyamız fəaliyyət göstərir. Çox sağ olsunlar. Mənim bir çox əksiklərimi tamamladı. İşıqlar olsun, aparat olsun, obyektiv kompüter olsun. Bu kimi ləvazimatlarla məni təmin elədilər. Həmçinin özünə məşğulluq proqramının əhatə etdiyi iqtisadi fəaliyyət sahələrinin sayı artırılıb və yeni sahibkarlıq subyektlərinin yaradılması hədəflənib. Aktual olan yeni 13 zərf yaradılıb, 18 zərfin tərkibi isə dəyişdirilərək təkminləşdirilib. Bundan əlavə olaraq özünə məşğulluğun əhatə dairəsi genişləndirilir, yeni 13 zərf əlavə edilməsi nəzərdə tutulur. Bu zərflər potensial biznes ideyaları üzrə aktual və iqtisadi cəhətdən dayanıqlı olan sahələr əhatə edir. Onlardan skuter icarəsi, 3D print və sticker çapı, avtoyuma, özünə xidmət və s. kimi zərflər daxildir. 2016-cı ildən icrasına başlanılan özünə məşğulluq proqramına təkcə ötən il ərzində 17362 şəxs cəlb olunub. Onlardan 510 nəfəri Gəncə şəhərini əhatə edir. Aktivlər şəxsi müqavilə əsasında verilir. Müqavilə müddəti, yəni bir il başa çatdıqdan sonra isə vətəndaşın seçdiyi fəaliyyət istiqaməti onun biznes planına uyğun hesab edilərsə, həmin aktivlər vətəndaşın mülkiyyətinə verilir. Ayşə Rızayeva, Rüfət Vaqifoğlu, Gəncə.